Bismillahirrahmanirrahim. Bir gün Əl-Aqra İbn Həbis adlanan sahabə Allah elçisinin nəvəsi olan Həsəni öpdüyünü görür. Əli radiyallahu anhunun övladı olan Həsəni öpdüyünü görür və Allah elçisinə belə buyurur həmin bu sahabə. Ya Rasulullah, mənim 10 övladım var, mən heç birini öpmürəm. Və bu zaman Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə buyurur. Mən lə yərhəm, lə yurham. Rəhm etməyənə rəhm olunmaz. Başqa bir rəvayətdə isə, əgər sənin qəlbindən rəhmət hissləri alınıbsa, mən nə edə bilərəm? Və bil ki, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm insanlara qarşı çox rəhmətli idi. Və uca Allah da buyurur, və mə ərsəlnəkə illə rəhmətən lil aləmin. Ya Muhammed, biz səni aləmlərə rəhmət olsun deyə göndərdik.